Gəlin 4 vur 2012 hasilini tapaq. Əslində gəlin bunu daha sadə yolla edək. Gəlin biraz daha da sadə olsun deyə 4-ü 201-ə vuraq. Beləliklə 4 vur 201. Əvvəlki videolarda da gördüyünüz kimi mən böyük ədədləri yuxarıda yazmağı sevirəm. Bu hasilin tapılmasının bir yoludur. 201 yazacağam, sonra isə altında 4 yazacağam və bunu təkliklər mərtəbəsinin altında yazacağam. Beləliklə 201 vur 4-ümüz var. İndi isə 2 rəqəmli ədədi Bir rəqəmli ədədə vuran da etdiyimiz kimi edəcəyik. Öncə 4-ü 1-ə vuraq. Beləliklə 4*1 vur 4 edir. 4-ü bura təkliklər mərtəbəsində yazaq. Sonra isə 4-ü onluqlar mərtəbəsindəki ədədə vuraq. Bizim misalda onluqlar mərtəbəsində 0 var. Belə ki 4*0 0 edir. Onluqlar mərtəbəsinə 0 yazırıq. Nəhayət 4*2-imiz var. 4*2 də 8 edir. Burada 8 yazırıq. Beləliklə cavabı tapdıq. 804 Baş bu niya alındı. Xatırlayın ki 4 vur 1 4-dür və biz bu 4-ü buradan almışıq. 4-ü 0-a vurduqda isə onluqlar mərtəbəsində 0 alırıq. Ona görə də onluqlar mərtəbəsinə 0 yazmışıq. Biz 4-ü 2-yə vurduqda bu əslində 200 idi. Çünki yüzlüklər mərtəbəsindədir. Beləliklə 4 vur 200 800-dür. Bunları düzgün yerdə yazaraq biz deyirik ki 4 vur 201 elə bununla eynidir. 4 vur 200 800-dür. Üstə gəl 4, vursaver. Onluqlar mərtəbəsində 0 olur. 10^4 * 1, hansı ki bu da 4 edir. Beləliklə 800^0^4 804 edir.